Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Amerikalı aktrisa Susan Douglas 64 yaşında vəfat edib. Bir az xəbər verir ki, bu barədə Variety nəşri məlumat yayıb. Onun hansı səbəbdən öldüyü açıqlanmayıb. Aparıcı aktrisa Lalə Mustafayeva da çimərlik mövsümünü açıq elan edib. O, hovuz kənarında bikində poz vererek çəkdirdiyi fotoları Instagramda paylaşıb. Bu da Lalənin sözü gedən görüntüsü.